Bir gün bir nəfər kitab mağazasına yaxınlaşır və soruşur: "Sizdə qorxaq insanların cəsarəti haqqında kitab var?" Kitabxanaçı cavab verir: "Var, amma qorxuram, siz cəsarət edib götürmərsiniz." Təbii ki, istənilən bir addımı atmaq üçün insan cəsarətli olmalıdır. Bəli, biz xəyallarımızda, biz arzularımızda bəzi belə deyim, istəklərimiz olur, sanki içimizdən gəlir bunu edib, amma ən böyük problemimiz bizim cəsarət tapıb bu addımları atmaq. Çalışın, istənilən bir istəyinizi həyata keçirmək üçün cəsarətli olun. Cəsarət çox önəmli bir şeydir. Düzdür, hər bir insanın həyatında qorxuları var. Amma ağıllı insanlar, cəsarətli insanlar o qorxularını öz nəzarətləri altına alır və idarə edir. Bu zaman deməli artıq həmin insan lazım olan cəsarətini toplayır və addım atır. Biznes münasibətlərində də bu birmənalı, çox vacibdir. Çünki biz beynimizdə çox vaxtı cəsarət edib addım ata bilmirik. Niyə? Çünki risklər bizi qorxuzur. Ona görə çalışın, cəsarətinizi toplayın və cəsarətli olub addımlarınızı atın. Nəticəsi ən azı sizə bəlli olacaq, yaxşı və ya pis.